göstəricisi onun Allah dostlarına münasibətidir. İnsanın ibadəti, namazı, orucu, həcci, digər əməlləri onun şəxsiyyətini göstərə bilmir. Onun şəxsiyyətinin ifadəsi ola bilmir. İnsan hər bir şeyi saxtalaşdıra bilir. Hər bir dəyəri istismar edə bilir. Amma imtihan nöqtəsi var ki, burada saxtakarlıq edə bilmir insan. O hansı nöqtədir? O Allah vəlisinə münasibətdir. Allahın dostlarına münasibətdir. Allahın dostuna münasibətdə insanın kimliyi ortaya qoyulur. Bu elə bir məkandır ki, tarixin ən böyük cinayəti burada baş verir. Tarixin ən böyük fədakarlıq dərsi də burada baş verir. Bu mübarizənin iki səhifəsi var, iki hissəsi var. Bir nurani səhifəsi var ki, onun qəhrəmanı İmam Hüseyn əleyhissalamdır. Onun qəhrəmanı fəzilətli insanlardır. O səhifəyə baxanda insan insan olmağına fəxr eləyir. Biri-birindən gözəl insanları görür. İmam Hüseyni görür, Həzrəti Əbəlfəzi görür, Həzrəti Əli Əkbəri görür, Həzrəti Qasimi görür, Həzrəti Həbib ibn Məzahiri görür, Zuhiri görür, Müslim ibn Ovsəcəni görür və s. Bunlar insanlığın üzünü ağ edən insanlardır. Digər səhifə isə başdan ayağa zülmətdir. Burada insanlığın sərhəddi çəkildi. O səhifənin, qaranlıq səhifənin qəhrəmanları isə insanlığın üz qarası olan insanlardır. O insanlar ki, bu cinayətə əllərini bulaşdırdılar və onlara baxanda insan insan olmağına xəcalət çəkir. İmam Hüseyn əleyhissalam Quranın insan nəzəriyyəsini Kərbəlada təfsir elədi, həqiqi insanla bioloji insanın fərqini ortaya qoydu. İmam Hüseyn göstərdi, mən bunu Aşura günü məsciddə də demişəm, burada da yeri düşür, deyirəm ki, İmam Hüseyn göstərdi, insan ucalmaq istəsə hara qədər ucala bilər, alçalmaq istəsə hara qədər alçala bilər. Hər iki yol insanın qarşısında açıqdır. Burada cinayət baş verir. Cinayətin böyüklüyü nədən ibarətdir? İnsan hörmət eləməli olduğu, sevməli olduğu, dəyər verməli olduğu insana nəinki dəyər verib, burada onu, əlini onun qanına bulaşdırır. Ona görə də Allah vəlisinin ölümü ən böyük cinayətdir. Allah vəlisinin ölümünə heç bir cinayət çata bilməz, onun qətlə yetirilməsi. Və biz bu ziyarətə gəlməklə, min illərlə, bu əqidədə olan insanlar bu ziyarətə gəlməklə, bu hərəmin ətrafında səs-küy yaratmaqla bunu bildirmək istəyirlər ki, biz Allahın vəlisinin öldürülməsinə razı ola bilmərik. Biz o qədər hay-küy salacaq, o qədər bura gəlib gedəcək, ta Allah vəlisi dünyada layiq olduğu yeri tutsun, ta onun övladı zuhur eləsin və Allah vəlisi nəhayət ki, qüdrətə çatsın, izzətə çatsın. O vaxta qədər ondan sonra da Kərbəlanın başqa yanğısı olacaq. İmam Zaman zuhur etdiyidən sonra insan Kərbəla şəhidlərinə daha çox yanacaq. Çünki görəcək cəmaat Allahın dostuna necə hörmət edir. Allahın vəlisi hansı layiqli məqamdadır, hansı yüksək yerdədir. Ona baxıb sonra İmam Hüseynin vəziyyətinə baxacaq, onda ürəyi parçalanacaq ki, İmam Zamanın bu mövqeyə çatması üçün onun babaları nə qədər əziyyət çəkdi, ona görə də İmam Zaman gəldiyi zaman özünü İmam Hüseynlə tanıtdıracaq dünyaya. İmam Hüseynlə tanıtdıracaq, deyəcək, mən susuz öldürülən kəsin oğluyam, mən Kərbəlada öldürülənin oğluyam və özünü İmam Hüseynə istinad etməklə dünyaya tanıtdıracaq. Ona görə bura gəl-gəl etməyin çox böyük fəziləti var. Burada biz Allah vəlisinə dəstək üçün hazır olmuşuq. Allahın dostunu dəyərləndirmək üçün bura gəlmişik. Biz burada Allahın vəlisinə sədaqətimizi göstəririk və bu da böyük bir xoşbəxtlikdir. Allah bizim adımızı, ümid edirəm ki, Kərbəla şəhidlərinin cərgəsinə yazar inşallah. Çox möhtəşəm bir ziyarət oldu. Həqiqətən də çox yadda qalan bir ziyarət oldu. Hamınızdan razıyam mən şəxsən. Çox gözəl, nizamlı, intizamlı, dəyərli, mənəviyyatlı bir qrupdur və hər bir insanı burada bir daha salamlayıram, bir daha sizə minnətdarlığımı bildirirəm ki, belə nurani, gözəl ziyarətin təşkil olunmasında vəsilə oldunuz. Mən
sözümü çox uzatmaq istəmirəm. Bir daha hər birinizin əllərinizdən öpürəm. Hər birinizə təşəkkür edirəm. Həqiqətən də hörmətə, məhəbbətə layiq insanlarsınız. Çox dəyərli insanlarsınız. Allah bizə bu xoşbəxtliyi qismət elədi ki, sizin kimi insanlarla səfər yoldaşı oldu. Burada xidmət göstərən bütün xidmətçilərə, qrup rəhbərlərinə, hər birinə tək-tək təşəkkür edirəm. Qrup bu şirkətdə şirkətin işinin təşkil olunmasında rəhbərliyində zəhmət çəkən hamımızın tanıdığı Hacı Nurlan, Hacı Ceyhun qardaşlarımıza minnətdarımı bildirirəm. Dəyərli alimlərimiz bizi müşayiət elədi, bir-birindən dəyərli insanlar. Hacı Əkrəm çətin vəziyyətdə olmasına, biraz nasaz olmasına baxmayaraq, bu ziyarətdə bizimlə bir yerdə oldu Hacı Cavid, Hacı Ruslan. Dəyərli alimlərimiz, dəyərli insanlar, hər birinə tək-tək minnətdarımı bildirirəm. Burada şəhidlərimiz yad edildi. Şəhidlərimizin şəkilləri əks olunan köynəklər sizin əlinizdədir. Doğrudan da insan müşahidə edəndə elə bilirdi ki, şəhidlər hamısı İmam Hüseynin ziyarətinə gəlib və şəhid analarından biz nə qədər təşəkkür almışıq, şəhid ailələrindən bizə müraciət edirlər, minnətdarlıqlarını bildirirlər ki, onların bəzisi arzulayırdı Kərbəlaya gəlsinlər. Qismət beləymiş ki, şəkilin əks olunan köynələrdə onların adından ziyarət edildi. Onlar şərafətli yerdədirlər, İmam Hüseynin öz yanındadırlar inşallah və oradan da bizim üçün dua edirlər. Burada biz torpaqlarımız üçün, vətənimiz üçün dua elədi. Azərbaycan xalqı çox dəyərli, çox şərəfli bir xalqdır. Azərbaycan xalqı əhl-i beyt sevər xalqdır, məzhəbindən asılı olmayaraq. Azərbaycanlılar Allah övliyalarına hörmət göstərib, onların qəbrinə bucaq açıb, torpağını onların məzarı qərar verib. Azərbaycanda bir imamzadə, Seyid Peyğəmbər övladı dünyasını dəyişirsə insanlar pərvanə kimi onların qəbrinin başına dolanır. Bu da bizim Allah dostlarına sayğımızın, hörmətimizin əlamətidir. Mən bir daha təşəkkür edirəm. Kənana minnətdarlıq edirəm ayrıca ki, bu şəhidlərin yad edilməsi ilə bağlı təşəbbüs ona məxsus idi və çox gözəl bir təşəbbüs idi. Keçən illər də olmuşdu, əlbəttə bir yerdə qərar vermişik, amma hər bir halda bir düşüncə, ideya olaraq ona məxsus idi. Hər birinizə bir daha təşəkkür edirəm. Bir böyük işi başa vurduqdan sonra əsas məsələ o işi qoruyub saxlamaq. Biz böyük bir fəzilət payla, nuraniyyətlə buradan ayrılırıq. Buna şübhə yoxdur. Bizim hünərimiz deyil. Bu hərəmə insan daxil olanda o qədər nuraniyyət insanın qəlbinə daxil olur ki, onu ölçüb biçmək olmur. Hətta ariflər, alimlər deyir, hərəmdə çox qalmayın. Çünki məsuliyyət gətirir. O qədər Allah hərəmdə olanlara lütf edir ki, onun məsuliyyəti çox böyüdür. Ona görə deyirlər, İmam Hüseynin hərəmində saatlarla oturmayın. Çünki o feyiz ki, insana nazir olur, onun cavabını vermək, şükürünü yerinə yetirmək çox çətindir. Bilmirəm, bir də qismət olacaq, olmayacaq. Ömür Allahın əlindədir, dəvət imamların, İmam Hüseyin ağanın özünə məxsusdur, bilmirəm. Amma Allahdan öz Həzrət Əbəlfəz, onun vəfalı nökərinin huzurunda ağanın özündən, özü vasitəsilə Allahdan istəyirəm ki, bu nuraniyyəti qorumaqda bizə kömək eləsin. Çünki o inayət eləməsə, biz əldə saxlaya bilməyəcəyik. Biz özümüzü tanıyırıq, özümüzə bələdik. İstəyirik ki, inayət eləsin ki, bu nuraniyyəti axıra qədər qoruyub saxlayaq. Çünki qəbrimizin əvvəl gecəsi bizim buna ümidimiz var ki, bizdən sorğu-sual olmanda, bizdən Rəbbin kimdir deyə soruşulanda İmam Hüseyin ağa gəlsin başımızın üstünə, mələklərə desin ki, ona verən sualları, veriləcək sualları mənə ünvanlayın. Bəli, elə insanlar var ki, imam gələr başlarının üstünə və sualları onların əvəzindən cavablandırar. Allah bu nuraniyyəti, bu paçlığı qorumaqda bizə kömək eləsin. Allah bizim ayağımızı bu müqəddəs yerlərdən üzməsin. Allah bizim əlimizi Əhl-i Beytin ətəyindən kəsməsin. Allah Əhl-i Beyt məhəbbətin Azərbaycan xalqına çox görməsin. Allah xalqımızı başı uca eləsin. Hər iki dünyada hər birimizi xoşbəxt eləsin. Allah bizə izzətli ömür, şərafətli ölüm nəsib eləsin inşallah. Bir daha hər birinizə təşəkkür edirəm. İnşallah gələn Ərəfə zamanında da, gələn ildə və digər illərdə də Allah bu ziyarəti burada olanlara, bütün arzusunda olanlara hamımıza qismət eləsin inşallah. İmam Hüseyn əleyhissalamın vəfalı qardaşının hüzurunda dayanmışıq. Bir tərəfdə İmam Hüseyin ağanın hərəmidir, bir tərəfdə Həzrəti Əbəlfəz əleyhissalamın hərəmidir.
və oradan da müqəddəs bir məkandır və vida zamanında da bu iki əzəmətli şəxsiyyətlə vidalaşan zamanda dualarınızda mən də sizin ən kiçik, ən